Tanınmış Yeni Azərbaycan partiyacısı 1992-ci ilin aprelində keçirilmiş məşhur yaş senzi ilə bağlı mitingin təşkilatçılarından biri Yeni Azərbaycan Partiyası Nəsimi rayon təşkilatının yaradıcılarının olmuş Aydın Heydarov vəfat edib. Bununla bağlı deputat Fazil Mustafa məlumat yayıb. O qeyd edib ki, mərhum bir ay yaxındır ki, koronavirusla mübarizə aparılmış. Qeyd edək ki, 1948-ci il təvəllüdlü Aydın Heydarov Nəsimi rayon Aqsaqqallar Şurasının sədri idi. O, 1992-ci ildə İnturafto Bakı avtomobinatının direktoru, 1997-ci ildən isə Eniyadlı Açıq Səhmdar Cəmiyyətin sədri olub. Allah rəhmət eləsin.